Salam, əziz soydaşlar. Cənub Saatı Mübariz Əhmədoğlu ilə verilişinin növbəti efirindəyik. Ənənəvi fikirləri elə başa düşürəm, elə mənim görünüşümlə yada sala bilərsiniz. Çünki təxminən bənzər fikirləri səsləndiririk. Pezeşkiyanın Bakıya, Azərbaycana səfərindən sonra İranda müəyyən bir qrupun narahatçılığı da bunu aydın şəkildə göstərdi. Çox ciddi narahat olanlar var. Ənənəvi İsrail kartını ortalığa atıblar. Amma son dövrlərdə Azərbaycanla İsrailin arasında elə bir ciddi dəyişiklik və yaxud aktivlik yoxdur. Əgər Netanyahunun səfəri idisə, Netanyahunun səfəri İkitərəfli Azərbaycan-İsrail və yaxud İsrail-Azərbaycan münasibətlərindən daha çox Suriya, Türkiyə, İran coğrafiyasına aid məsələlər üçün daha da aktual edir. İndi siz də o Azərbaycan üçün nə var? Elə İsrail məsələsi. İsraildən yəni başqa bir şey yoxuzdur. Əlbəttə, Azərbaycanın ümumiyyətlə hamı ilə münasibəti salamatdır, safdır. Yəni biz öz adımıza görə siyasət aparırıq. Dövlətimizin başçısı öz adına görə siyasət aparır. Ona görə iki başlı, üç başlı, o dəfə dedim, belə şeylər bizə yaramaz. Nə qədər axtarsanız da tapa bilməyəcəksiniz. Amma bu, siz dərsiniz ki, hər dəfə nəsə deyək ki, tapırsınız, İsrail məsələsinə də nəsə əlavə edirsiniz. Elə indi Əhməd Kazıminin yeni kitabı barədə, kitabının təqdimatı barədə məlumat yayırdınız. Azərbaycanda beynəlxalq hüquqa görə azlıqların vəziyyəti. Yəni, əslində çox belə əcaib bir vəziyyət yaranıb. İranda milli azlıqlar öz hüquqlarını qorumaqdan ötürü, müdafiə etməkdən ötürü silahlı qruplaşma yaradır. Adını terror təşkilat deyirsiniz. Mən etiraz eləmirəm. Mümkündür ki, terror olsun. Yəni, siz təsəvvür elə, milli azlıqların terror qruplaşması, hərbi qruplaşma yaradıb, öz hüquqlarını müdafiə edən ölkə Azərbaycana milli azlıqlar sayəsində qüsur tutur. Əhməd Kazımı ermənin hüququnu müdafiə eləyir. Azərbaycanda ermənin hüququnu müdafiə eləyir. Bəs Əhməd Kazımı elə də cavan uşaq deyirsən sən. Sən o 90-cı illər təzə başlayanda, dünyada Qarbaçovun perestroikasından sonra hərəkət başlayanda bizim regionda ən əsas rıçaq beynəlxalq aləmin əlində ermənilər idi. Bəs niyə qovdunuz ermənini? Hani 500-600 ermənidəndir? Güclə deyirsiniz, 150 mini qarayla gedin bir ermənilərdən soruşun. Onda qoruyaydın. Ermənini qorumaq istəyirsən, gəl Azərbaycandan Ermənistana gedən ermənilər yığ apar. Bütün dünya bilir ki, onların kökü İrandandır. Azərbaycan torpağıdır orada da. Amma fakt o ərazi sizdədir, gəl apar ora. Yemə, içmə, nökərlə bütün nə qədər dostun, tanışın varsa hamısın, onların qabağında işlət. Yaşasınlar. Təhlükəsizliyi də təmin edin. Yəni, Əhməd Kazımı kimi adamlar bugün sübut elədilər ki, İran-Azərbaycan münasibətlərində doğrudan da kənar qüvvə var. Amma o kənar qüvvələrin Azərbaycanla qətiyyən əlaqəsi yoxdur. O kənar qüvvələr Azərbaycan-İran münasibətlərini gərginləşdirmək istəyən qüvvələr hamısı İranın içində otur. O cümlədən elə yeri gəlsə bizim bəzi Azərbaycanlılar da. Onlar da siz bədbəxt elədiniz. Nə boyda arzu ilə onlar gəlmişdi ora. Yəni, mən öz millətimə bələdəm. Nə boyda daxillərində inam gəlmişdi. Sevgi, məhəbbətlə gəlmişdi. Həm İslam dininə, həm Şiəliyə, həm də İrana. Sevgi, məhəbbətlə. Ancaq müsbətisinə gəlmişdi. Neyin ediz onları? İranın ali dini lideri Qum Ali Məktəbinin yaranmasının 100 illiyi ilə bağlı müraciət ünvanladı. Müraciətdə müasir dövrü anlayan din xadimləri hazırlansın.
Əlbəttə, Ərəb səhralarında qadının vəziyyəti ilə indi küçədə telekamera qabağında olan qadının vəziyyəti eyni deyil. Diktor olsun, aktris olsun, kim olsun, ictimai xadim olsun, qadın hökmən mimika nümayiş etdirməlidir. Bunun əlbəttə dini həlli verilməlidir. Amma mən çox arzulayardım ki, əlbəttə mən ali dini liderin oradakı çıxışında ayrı məqama daha üstünlük verəcəm. Çox əla olardı ki, Azərbaycandan gedən qadınların, qızların, təhsil almağa gedən qızların oradakı molla müəllimlərinin başını açdığı oyunlarla da bağlı bir qərarınız olsun. Saf, tərtəmiz, ürəyi, beyni təmiz. İranın mollası nə dedi? Sözünə qulaq asdı, axırda gördü, hər şey əlindən getdi. Qadın kimi, qız kimi. Buna da o ali dini liderin müəyyən etdiyi yeni qayda qanunda, yəni din mütəxəssislərin hazırlamasında, belə mütəxəssislərə də zəhmət olmasa yer ayırarsınız. Belə mütəxəssislər hökmən ortalığa qoyulmalıdır. Amma Əhməd Kazımı kimilər, o cümlədən səhər televiziyasında o ictimai siyasi verilişi aparanlar nəzərə alsınlar ki, qat-qat ağır proses İranın özünün daxilində gedir. İslam inqilabının banisi Seyyid-Ruhullah Musevi Xomeynidir. Amma İran İslam Respublikası bugün necə varsa, onun yaradıcısı, onun müəllifi İranın indiki ali rəhbəri Seyyid Əli Xamneydir. İndi yatdılar, ağır dövrdən keçdi. İndi hədə ali rəhbər qocalıb, gedək hakimiyyəti əlindən alaq. Seyyid-Ruhullah Xomeyninin nəvəsi Həsən Xomeyninin Vatikana Roma papasının ölümü ilə qədər başsağlıq verməyə getməsi, orada verdiyi bəyanatlar bunu göstərir. İranın ali dini lideri də elə həmin o Qum dini övzəsinin 100 illiyi ilə bağlı verdiyi müraciətdə çox aydın cavab verdi. Yəni onun reaksiyası göstərir ki, o bilir ölkənin daxilində nə baş verir. O Seyyid-Ruhullah dedi, Allahın ruhu dedi, Xomeyni demədi. Eşidirsinizmi? Yəni biz elə bilirsiniz, siz orada o dini fikirləri tutan, duyan, o din bəlağəti ali rəhbərini işlətdi. Güya bunu siz bilən, Azərbaycanda da onu bilən yoxdur. Azərbaycanda hər Azərbaycanlılar din üçün ora gəlməmiş bunu bilirdi. Mən bələdəm o qüvvələrə. Siz onları bədbəxt elədiniz. Siz onların həyatını qırdınız. Mən elə başa düşürəm, Allah inşallah o həyatın qırdığınız Azərbaycanlılardan da ötürü Allah sizə cəza verəcək. Sözün açığı, yəni mənim bugünkü verilişdə əsas hədəfim İranın nüvə problemi ətrafında gedən məsələlərə proseslərin gedişinin yaratdığı reallıqlar istiqamətindən münasibət bildirməkdir. Yəni mən elə başa düşürəm, İranın bugün başında oturanlar hərbi gücü çox hallandırırlar. İranın indiki gücünü 2 dəfə, 3 dəfə artırsaq və İranın qarşısında duran tərəflə apardığı müharibəni proqnozlaşdırsaq, İran ən yaxşı halda Pirri qələbəsi çala bilər. Qədim Yunan fəlsəfəsində qədim Yunanların ortalığa qoyduğu bir müharibə növüdür. Qələbə çalır, amma özü də ölür. Pir müharibəsi budur. Çünki İran qarşısında 5 milyonluq İsraili təsəvvür edir və onun arxasında duran ABŞ-ı təsəvvür edir. Və İran elə başa düşür ki, İranın Husilərə verdiyi silahın gücünü, yaratdığı vəziyyəti Amerikada dərk eləmirlər. Çünki Amerika ilə vaxta qədər bir reaksiya verməyib. Belə deyil. İranın müharibə kontekstində qabağında duran birinci İsraildir. İkinci ABŞ-dır. Ola bilər bir-birini tamamlasınlar. Kifayət qədər İran üçün vərdiş verilmiş senarilərdir. Üçüncü qüvvə İranın bütün qonşularıdır və bütün qonşuları dedikdə ilk növbədə Ərəb qonşularını nəzərdə tuturam. İran bir dənə normal münasibətdə olduğu Ərəb qonşusu yoxdur. Sepahın generalları
ən azı həftədə bir dəfə deyiblər ki, ABŞ Tehrana hücum edəcəyi təqdirdə ABŞ və İsrail. İran regiondakı qonşuları, ərəb dövlətlərini, Qətəri, Birləşmiş Ərəb Əmirliklərini, Küveyt, yəni bircə Səudi Ərəbistanın adını çəkməyiblər və o dövlətlərin ki, adını çəkiblər, vuracağıq sırasında. O dövlətlərin ki, adını çəkiblər, hesab eləyin, Səudi Ərəbistanı da onun içərisindədir. Və İran elə başa düşür ki, bugün danışıqlardan nə var, necə başa çatdı, onunla da bitəcək. Yox. Bugün bütün ərəb dünyası o qətiyyətdədir, o strategiyadadır ki, regionda onlara təhlükə yaradan heç bir qüvvə olmamalıdır. İran qabağında ərəb dövlətlərinin koalisiyasını görsün. Əlbəttə, Azərbaycan da təhlükə. Bizdə, mən də şəxsən ölkəmiz üçün təhlükə gözləyirəm. Çünki İranın yəni dini, imanı hal-hazırda Allah hamısı raketlərdir, pualardır, bununla qürrələnir. İran danışır Fars gözəlliyindən, Fars sivilizasiyasından. Amma o boyda Fars sivilizasiyası indi ortalığa nə qoyub? Raket ixtira eləmək. O da ixtira deyil, raket də, pua da. Çox elə copy-paste. Buradakı texnologiyaları oğurlamaq, gətirmək və yaxud oradan-buradan ehtiyat hissələri alıb gətirib yığmaq. Başqa variant yoxdur. Yeni bir şey yaradılıb mı? Şah İsmail Xətainin elmə, ədəbiyyata, incəsənətə verdiyi diqqətə fikir verin, indikilərə fikir verin. Şah İsmail Xətai də müharibə aparıb. İndikilər nə edir? Yoxdur. Əlbəttə, bu farsçılıq, onun tərkibində olan türkçülük, kürd, bunlar ayrı məsələ. Bunları zaman demişik və bundan da sonra deyəcəyik. Ona görə İran müharibə sözünün mahiyyətini anlamalıdır. İran tam raketsiz, puasız, nüvə texnologiyasız olmalıdır. Ərəbə belə lazımdır. Neçə illər boyu da İran ərəblərin başını oynasır. İndi şükür ki, ərəblər barədə çəkdiyi filmləri, verilişləri, mövzuları efirdən yığışdırıb. Elə hərbi mövzunu da efirdən yığışdırsın. Gözəl çıxışlar eləyən, ultimatumlar verən şəxsləri siyasi səhnədən çıxarsın. Vəzifədən uzaqlaşdırsın. Onların əvəzinə ancaq o hərbi silahı idarə etməyi bacaranları saxlasın. İranın silahlı qüvvələrinin baş qərargah rəisi bugün İranın ordusunun və Sepahın hər cür hücumu qarşılamağa hazır olduğu bəyanatını verdi. Yəni, mən hesab eləmirəm ki, Bagiri ərəb dövlətlərinə xox gəldi. O, əslində İranın ordusunda ciddi dəyişikliyin baş verdiyini mesajını verdi. Artıq Sepah yoxdur. İranda nə varsa hamısı dövlətin ordusudur, hakimiyyətin ordusudur və komandanı da, idarə edicisi də təbii ki, ali rəhbərdir. Cari idarə edicisi də elə İranın silahlı qüvvələrinin baş qərargah rəisidir. Uzun müddətli proseslər təxminən bu istiqamətdə gedirdi. Ona görə İran indiki vəziyyətdə ən yaxşı, ən ağıllı işi ABŞ-a üst tutmaqdır. ABŞ ərəb dövlətlərinin İranı tamamilə neytrallaşdırmaq niyyəti ilə İranın mövcudluğu arasında dura bilər. Keçən dəfə mən sizə izah elədim. Trump'ın bir tərəfdən İrana gözəl millət deməsi, bir tərəfdən də Fars körfəzi termin işlətsin. Bilə təşbih. Dünya ilə həmin dünyadır, internet dünyası indi həmin dünyadır. Tövratda var, İncildə yoxdur, Tövratda var. Allah dedi, ol, oldu. Təxminən dünya ilə ona doğru gedir. Trump dedi, ərəb körfəzi olsun, Fars körfəzi olmasın, dərhal Google xəritə hər şey dəyişdi. Bircə anın içərisində. İranın içində qəzetləri yaza bilər, mətbu orqanları yaza bilər. Ərəb körfəzi, Fars körfəzi, qalan heç yerdə yazılmayacaq. Yəni, əslində bu, Trump'ın
o Fars sivilizasiyasını hem kabul etmesi, hem de o Fars sivilizasiyasının inkişaf edip bakırda gelip böyle raket, patron ne deyirsə yaradan səviyyə düşmesine verdiği reaksiyadır. Trump çok güzel bilir. Eləcə də onu Fars körfəzi ilə bağlı dedikləri göstər. Hem İran xalqını, İran millətini tərifləmək, sonra da Fars körfəzi barədə o fikri işlətmək göstərir ki, yəni neyinirsə o əqillə eləyir. Ona görə mən bugün, bax elə bu efirdən indicə bu dediklərimin davamı olaraq İran üçün yaranmış vəziyyətdən çıxış yolu kimi konsensus strategiyasını təqdim edirəm. Mən təqdim edirəm. Mən Azərbaycanlı, Azərbaycan Respublikasının vətəndaşı, Azərbaycan dövlətinin təbəsi. Mənim anlağım var, mən bilirəm proseslərin sonu hara gedəcək və burada İranın nüvə silahından, raketindən, puasından qat-qat həm İranın özü üçün, həm Azərbaycan üçün, həm qonşu dövlətlər üçün İranın başında duran böyük bir qrupun ağılsız, intelleksiz, savadsız adam olmasıdır. Ona görə bunu sizə deyirəm. Ən yaxşısı İran ABŞ prezidentinə kart blanş verməlidir. Bütün məlumatları qoymalıdır onun qabağına. Və deməlidir ki, o təriflədiyin İran xalqının inkişafını və təhlükəsizliyini təmin edən model istəyirəm, qanun layihəsi istəyirəm. Buyur, bundan başqa çarəsi yoxdur. Trump İranın sonda əldə edə biləcəyindən qat-qat artığını verəcək. Çünki Trump'ın qabağında digər yaman və yaxşı məsələlər var. Yəni, Trump'ın heç də İsraillə münasibətləri bir mənalı deyil. Trump İsrailin inkişafında maraqlıdır, amma onun da başa düşür ki, İsrailin inkişafı təkcə İrana deyil, o ümumiyyətlə ərəblərdə də müəyyən qədər xof yaradır. Bunu da nəzərə almalıdır. Trump ərəblərin İrana münasibətini nəzərə alır, amma eləcə də başa düşür ki, ərəblər də inkişaf edəndə, xüsusilə hərbi cəhətdən inkişaf edəndə sonda hətta Afrikaya qədər müharibə gedib çıxa bilər. Trump bunları götür-qoy edir. Trump ərəb dövlətlərinin özlərinin daxilində baş verənləri götürür. İranın itirdikləri Bəyə, Küveytə, Bəyənin 3 adasını, Küveyti qaytarmaqdan qat-qat çox ola bilər. İran özü bu oyunu İngilislərə təqdim eləyib vaxtilə. Bəhreyni də qatmışdı İran oyunlara. Ona görə İranın əvvəlki şahı, əvvəlki rejimlərinin oyunu ilə apardığı siyasətlə indiki dövrün arasında əlaqə var. İranın İslami rəhbərliyi nə deməyini asıl olmayaraq ABŞ-ın İran vahid bütöv xətdir, silsilədir, inkişaf eləyib. Ona görə İran özünü incitməsin. İran çox təhlükəli yolla gedir birinci növbədə özü üçün. Əlbəttə, İranın Azərbaycana raket ata biləcəyini heç kəs istisna eləmir. Amma Azərbaycanın təhlükəsizlik sistemini İran bilsə heç vaxt bu adıma imkan verməz. Azərbaycan KTMT-nin üzvü deyil. Amma Azərbaycan MDB-nin üzvüdür. MDB-nin təhlükəsizlik sistemi KTMT-nin təhlükəsizlik sistemindən heç də geridə deyil. Azərbaycan üzərində baş verənlər ATƏT-in hərbi təhlükəsizlik mexanizmlərini dirildə bilər. Hazırda siz baş fikir verirsinizsə, Avropa nəsə hərbiyə meyilləməkdən ötürü bir qığılcım axtarır, stimul axtarır. Ona görə İranın ərəb dövlətləri istiqamətində apardığı siyasət ayrı şeydir. Şimal tərəfə, xüsusilə Azərbaycan istiqamətində apardığı siyasət ayrı bir şeydir. Ermənilər Osmanlı İmperiyasının tərkibində, o cümlədən Sasanların da tərkibində, Avarar döyüşün yada salın. Bir qrup erməni Osmanlının ordunun qabağında gedirdi, kəşfiyyat, Avropa dövlətlərinin içərisində kəşfiyyat aparıb, gəlib Osmanlıya məlumat verirdi. Bir qrup erməni də Osmanlı ordusunun içində olanları aparıb Avropa dövlətlərinə çatdırırdı. Yəni, ikili kəşfiyyatçılıq, sizin o Ermənistandakı səfiriniz də çox tərifləyir. Eyni xalqsız, elə sizə də təxminən aid o məsələ. Səfirə istinadən deyirəm. Mən Azərbaycanlı olaraq
İranın ali rəhbəri ilə eyni milli, etnik düşüncənin, genin daşıyıcısı olaraq, bax, mənim sizə sözümdür. Hesab edin ki, Azərbaycanda heç kəs İranın bu qədər birdən-birə parçalanmasının tərəfdarı deyil. O cümlədən Azərbaycanın, belə deyək də, yəni o cümlədən İrandakı, İran ərazisində dünyada yaşayan Azərbaycanlılarımız da. Çünki Azərbaycanlını xarakterize edən birinci növbədə onun ağlıdır, birinci növbədə onun savadıdır və birinci növbədə onun ehtiyatlılığıdır. Biz nəyi, nə zaman etmək lazım olduğunu bilirik. Çünki prezidentimiz belə deyib. Çox sağ olun, mən sizə minnətdaram. İnşallah ümidvaram ki, gələn həftədə Allah qoysa, Allahın köməkliyi ilə yenə mövzumuzu davam etdirəcəyik.